Damla Neşriyatı, 1. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 14, Sual 1. Bu sualımız şekiller bölmesine aittir. Gördüğümüz gibi bize bir adet cədvəl verilmiştir. Cədvəlimizin içerisinde müxtəlif rəngli ox təsvirleri vardır. Bizim dikkat edeceğimiz məqam ondan ibarətdir ki, gördüğümüz gibi cədvəldən kənarda 4 adet xana verilmiştir ve bu xanada müəyyən şekiller verilmiştir. Həmin şekillerin cədvəllə bir əlaqəsi vardır. Yəni bu şekiller müəyyən rəngli oxların göstəricisidir. Biz hansı rəngli oxların bu istiqamətdə olduğunu müəyyən etməliyik. Yəni bu nə deməkdir? Məsələn, mavi rəngli oxlara baxdıqda cədvəldə 2 adet mavi rəngli ox var və görürük ki, bunlar cədvəlin ayrı-ayrı hissələrindədir. Yəni heç bir fiqur və ya təsvir yaratmır. Və yaxud yaşıl rəngli oxlara baxsaq, məsələn, görərik ki, belə bir təsvir mövcuddur. Yəni bu da heç cədvəldən kənardakı təsviri yaratmır. Amma narıncı rəngli oxlara baxsa, görərik ki, narıncı rəngli oxlar elə istiqamətdə yerləşib ki, bu istiqamət cədvəldən kənardakı xanalarda olan şəkillərlə eyni istiqamətdir. Yəni, bu şəkillər də eyni istiqamətdə yerləşib. Deməli, şəkillərimiz narıncı rəngli oxun göstəricisidir. Ona görə də bizdən şəklin ifadə etdiyi ox soruşulurdu. Şəkil narıncı rəngli oxlarla eyni istiqamətdə olduğu üçün doğru cavab A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.